Mən sizə danışmaq istəyirəm Saloğlu mebeldən. Bax, yüksək keyfiyyətli Saloğlu mebeldə. Zövqlərdir, zövqlü mebeldir Saloğlu mebeldə. Rənglərin, çeşidlərin çoxluğu, bolluğudur, o da Saloğlu mebeldə. Möhtəşəm endirimləri var. Demək, gedirsiniz Saloğlu mebelə. Əgər yataq qonaq dəstə alırsınızsa, 20% endirim var. Divan kreslo alırsınızsa, 30% endirim var. Təsəvvür edin, yeni evlənənlər, cehiz almaq istəyənlərsə, oradan əməlli başlı yararlana bilərlər. İstəyirəm, hər bir insana 30% endirim var. Bəli, hər bir insana. Amma Mən 4 nəfərlə getsəm, 120% endirim. Deməli 20% mənə əlavə pul verəcəklər. Yaxşıdır. Saloğlu mebel də elmətdir. Mebelləri əldə eləməyiniz üçün hər cür şərait var. Mütləq gedin yararlanın. Cehiz almaq istəyənlərsə nəzərinizə çatdırın ki, Studiyamıza SMS-in pişik gəlib. Alqış. Aha, hara getdi? Bu cür pişik qaçıbdır. Vallahi indi o mənim dostumdur, o səs vermir mənə. Cehiz almaq istəyənlər üçünsə, əgər onlar yataq qonaq dəstini alırlarsa, nəzərinizə çatdırım ki, divan kreslo 50% endirimlə verilir. Bax, bu fürsətdən mütləq yararlanın. Bu studiyada mənim ən çox sevdiyim məhz bu divandır. Həqiqətən rəngi çox zövqlüdür. Ürək açar rəngi də var, çox maraqlıdır. Çox sevirəm bu divanı. Divan, Bu divanda istəyirəm mən özüm oturum. Maşallah. Özü sənə qulaq as.